Ölkə çempionatının 7-ci turunda Azərbaycan təmsilçisi Traktor klubu bir daha öz pərəstişkarlarını sevindirib. Rəqib meydanda Nəsazi klubu ilə üzləşən traktorçular bu dəfə Mazandaranlıların qapısından 4 cavabsız gol keçiriblər. Birinci yarıda hesab açılmasa da, ikinci yarıda Təbrizlilər qol şosu nümayiş etdiriblər. 52-ci dəqiqədə Minbela, 61 və 63-cü dəqiqələrdə Sasan Ənsari, nəhayət 85-ci dəqiqədə Yokiya Sugita möhtəşəm qolla rəqibi 4 dəfə mərkəzdən başlamağa məcbur ediblər. Kanal 13 olaraq biz də Traktor klubumuzu parlaq qələbə münasibəti ilə təbrik edirik. Thank you.